Sərhədlərin delimitasiyası və demarkasiyasından istifadə edərək Ermənistan-Azərbaycan sərhədlərində gərginlik yaradan rəsmi İrəvan buna görə Rusiyadan lazımi dəstəyi ala bilmədiyindən qərbə sığınıb. İndi də qərb ölkələrinə müraciət edərək kömək gözləyir. Məsələyə münasibət bildirən millət vəkili Hikmət Babaoğlu reallı açıqlamasında bildirdi ki, Paşinyan üçtərəfli razılaşmaya yeni partnyor cəlb etsə də bu heç cür mümkün olmayacaq. Bu üçtərəfli öhdəçiliyin yerinə yetirilməsi hər üç dövlətin maraqlarında olmalıdır. Çox təəssüf ki, Ermənistan bunu dərk etmir. Siyasi romantizm hərəkətləri etməklə, qeyri-rasional çağırışlar etməklə qərbdən regiona yeni partnyorlar dəvət etməyə çalışır. Və bu isə artıq əməkdaşlıqdan daha çox rəqabət mühiti yaradacaq bir reallıq ola bilər. Ona görə də mən düşünürəm ki, Ermənistanın bu cəhdləri baş tutmayacaq. Millət vəkilinin sözlərinə görə artıq Ermənistan özünü dövlət kimi apara bilmir. Nə sərhədlərini qoruya bilir, nə də regionda baş verən hadisələrə post-müharibə dövrünün tələblərinə uyğun şəkildə adekvat reaksiya verə bilir. Ömür boyu kimdənsə asılı vəziyyətdə yaşayan Ermənistan indi də qərbin yaxasından yapışıb. Onun bu cür davranışlarının səbəbində isə müstəqil xarici siyasət həyata keçirə bilməməsi dayanır. Cənubi Qafqazdakı bütün kommunikasiyalar açılmalıdır. Ancaq Ermənistan buna etiraz etməklə təkcə dövlət kimi üzərinə götürdüyü üçtərəfli öhdəçiliyə xəyanət etmir. Eyni zamanda üçtərəfli razılaşmanın təminatçısı olan Rusiya Federasiyasının da siyasətinin əleyhinə getmiş olur. Ermənistan müxalifətində də mövcud reallığı rasional əsaslarda dərk edərək adekvat siyasi çağırışlar etməyə qadir müxalifət də yoxdur. Ona görə də qarşımızdakı açıq bir dövlət deyil, sadəcə iqvaların yaşadığı bir qrup təşkilatlanmış insanlar var və onlar dövlətçilik şüuru ilə hərəkət edə bilmirlər. Və mən düşünürəm ki, bütün bunlara baxmayaraq Azərbaycan prezidenti ilə bugün bəyan etdi ki, artıq Zəngəzur dəhlizi dəhliz kimi beynəlxalq tərəfdaşlar tərəfindən də məhz Zəngəzur adı ilə qəbul edilir və bu dəhliz açılacaqdır. Millət vəkili onu da əlavə etdi ki, Ermənistan tərəfi artıq 10 noyabr razılaşmasının mahiyyətini dərk etməlidir və sərhədlərin müəyyənləşməsi, kommunikasiya xətlərinin açılması ilə bağlı yerinə yetirilən öhdəliyə mane olmamalıdır.